İsrafil, 10 artıraq. 10, 10, 20, 30, 40, 50, 60, 70, 80, 90, 100. Aha, tək ədədləri sayaq. 1, 3, 5, 7, 9. İndi qabağına 10 artıraq. 16, 10, 20, 10, 11, 12, 10, 13, 15, 16, 10, 17, 19, 19. İndi cüt ədədləri deyək. 12, Yox, cüt ədədlər deyək. 2, əvvəl 2, 2 demədim, 2, 4, 6, 8, 10. 10. Bir də deyək 2. Bunları oxuyaq. Aha, deyəcəyik 2, 2, 4, 6, 7, Yox, altı. 8, 10. 10, 10, 10, 10. Həndəsi fiqurlar hansılardır İsrafil? Həndəsi fiqurlar bunlar. Bunlardır. Hansılardır? Qaldır adlarını denən. Kvadrat, Kvadrat. kvadrat, Aha, kvadrat. afərin. Üçbucaq, Üçbucaq. Göstər. parallelogram, Parallelogram. Afərin. düzbucaqlı, Düzbucaqlı. Daha sonra romb, romb. Afərin. dairə, Dairə. Daha sonra trapezia. Afərin. Trapesiya. Afərin.